Vətəndaş Cabir Quliyev məhkəmələrin qeyri-obyektivliyindən, haqqının illərdir ki, tapdalanmasından bezərək, məhkəmələrdə obyektiv olan və olmayan hakimlerin şəkillərini evinin həyat qapısına yapışdıraraq qeyri-adi və sivil etirazını bildirib. Belə ki, vətəndaş 1999-cu ildə yaşadığı evdən çıxarılıb və onun evinin yerində Azərselə məxsus bina tikilib. Daha sonra isə o çalışdığı Vergilər Nazirliyindəki işindən azad olunub. Elə o vaxtdan 50-yə yaxın məhkəmə prosesində iştirak edib və bildirir ki, mübarizəsini davam etdirəcək. Daha ətraflı video reportajda. Mən Quliyev Sabir Qurbanoğlu, Bərdə rayonundan adı olmuşam. Ailəliyəm, 4 övladım var. Azərbaycanlıyam, təmiz Azərbaycanlıyam. Bizim ailə çox böyük zülümlər çəkmişdi. 99-cu ildə Azərsel şirkəti evimizi dağıtdı. Bax, bu gördüyünüz evə 2000-ci ildə qardaşım sərəncam aldı. Qonşunun yağışın altında olan binasında yaşaya-yaşaya birtəhər zülümlə, axırıncı bax, 1-2 ilə buna kimi bu ev remont olunub qutarıb. Yəni 20 ildir burada zülüm-zülüm, zillət-zillət 4 uşaqla, qardaşım 3 uşağına yaşamışıq. Deməli, mən Vergilər Nazirliyində də işləmişəm 2003-cü ildən 2018-ci ilə kimi. Vergilər Nazirinə qarşı şikayətim də var, 2 ildən artıqdır. Mikayıl Cabbarov, Mətin Eynullayev, indi hansı ki əmlaka təyin olunmuşdur. Nazir müavini Anar Mahmudov, vergi cinayətində Xaliq İskəndərov. Deməli, Mikayıl Cabbarov gələndən sonra yüzlərlə vergi əməkdaşını heç nədən əsasız olaraq işdən uzaqlaşdırılmışdır. Bugünkü gündə qanunsuz olaraq heç bir tez müsahibə mərhələləri olmadan yüzlərlə qohumu, tanışı, tapşırıq əsasında hansı ki qanunla bu test verməlidir, müsahibədən keçməlidir, götürülməlidir. Kasıb balaların rayonuna göndərir. Amma öz adamlarının hamısını yerləşdirirlər nazirliyə. Nə qədər şikayət yazsam da heç bir dövlət qurumlara baxmır buna. Elə bil dövlət Mətun Eynullayevdir, dövlət Mikayıl Cabbarovdur. Və hakimlər də onların deməli, tapşırıqların icrasını yerinə yetirən məmurlardır. Deməli, hakimlərin qanunda var, toxunulmazlıqları var, maşın ayrılıb, ev ayrılıb, silah ayrılıb, bütün şəraitləri var, yaxşı maaşları var, pensiya çıxanda yaxşı təminatları var. Amma bunlar dövlətin konstitusiya yaradıcısı, dövləti yaradan Heydər Əliyevin əməllərinə həmişə zidd olaraq əksinə gediblər. Mən belə başa düşürəm ki, bütün bu, bax bu, indi bunların hamısını bir-bir sizə mən izah eləyəcəm. Bunların hamısı, bax göstərmişəm, ədalət ilahəsi. Bizim məhkəmənin rəmzidir də. Buna qulluq göstərən təkdə hakimlər var. Bu da şər ilahəsidir. Şər ilahəsinə qulluq göstərən hakimlər çoxdur. Burası da indi bunların 50 qəpik də qıymadım, çoxun 50 qəpiyini verəm, bunların şəklini dasım, amma ən qədərdir. Hansı ki Azərbaycanı, bax belə, cəhənnəm görmək istəyirlər və o cəhənnəmi yaradırlar. Hakimlər haqqında qanun var. Hakimlər məhkəmənin ədalət mühakiməsini yerinə yetirməlidirlər. Da Mətin Eynullayevin, Azərseylin, Mikayıl Cabbarovun, Bank Respublikanın kimləri deyəmək? Bax, ən qədər, bax, sizə başlayıram, deməli, Vergilər Nazirindən məni şəkər xəstəsi ol-ola. Bülletində ol-ola sərəncama verirlər. Təsəvvür eləyin. Mən məhkəməyə verirəm. Gəlir Rüstəm Kərimli. Rüstəm Kərimli deyir ki, müddəti keçirmisən. Verirəm Həmid Həmidova. Həmid Həmidov deyir, yox, ləğv eləsəm, Rüstəm Kərimliyə söz gələr. Hakim deyir bunlar. Hakimdir bunlar. Həmid Həmidovun şikayətindən verirəm Ali Məhkəməyə. Sevdə Hüseynova. Kəmaləddin müəllim, İlqar müəllim. Qərar çıxardılar ki, xeyr, müddət keçməyib, qaytarır apellyasiyaya. Apellyasiyaya gəlir Ülvi Mailov. Sərt karantin rejimində 3-4 dəfə təxirə salır, sonra məni olmadan keçirdir, özü də çıxır pensiya. Ondan sonra verirəm Ali Məhkəməyə təzdən. Rahib Nəbzadə, Quliyev Zakir, Şəfi Əsbəndiyar. Mən xəstə ol-ola, necə ki vergidən məni xəstə halda, bülletində ol-ola çıxartlar, bülletində ol-ola. Məni olmadan keçirdir məhkəməni və Ülvi Mailovun iddiasını təmin edir. İndi siz deyin, bax bu 3 hakim haqlıdır, yoxsa bu isə hakim haqlıdır. Necə olur bir ali məhkəmədə bir dənəsi deyir keçməyib, buradan 3 nəfər deyir keçib. Ondan sonra, deməli, Mətin Eynullayev vermişəm məhkəməyə, Xaliq İskəndərovu. Hansı ki, mən yoxlamada olanda 2 milyondan artıq tək mənim bir yoxlamamda yeyinti yayıblar, dövlət büdcəsindən çatan büdcə pulu. Bunlar haqqında 2 milyon manatdan artıq pulu
O balada butka mutkadan bunlar elə gedirlər ki, elə cərmələr yazırlar, elə pullar yığırlar. 2 milyondan artıq pulu yəni tək mənim yoxlamam deyə. Mən şikayət yazmışam, yoxlama aparılsın, işçilərin qanunsuz götürülməsi. Məni kimi o yoxlamadan dövlət büdcəsinə çatan iri müəssisələrdən milyonlar gəlir 100 milyonlara çıxır. Hansı ki bunlar hamısını ləğv ediblər dövlət büdcəsinə çatası. Verirəm Ali Məhkəməyə, nədir, məhkəmələrə ki, bəs bunlar mənə ziyan vurublar da, mənə xəstə sala-sala. Vergilər Nazirliyi, Mətin Eynullayev gəlir deməli, Fərid Eyyubov, Yasamal rayon məhkəməsi. Elə 5-10 dəqiqə elə bil ki, bilsiz nətərdir, bu hakim dürüst araşdırma apalıdır da, bütün şəraiti yaratmalıdır. Bunların heç birində məhkəməyə gəlmirlər. Çünki bilirlər, arxayındırlar ki, bunlar, hakimlər bunlara qulluq edirlər. 2 il yarımdır Vergilər Nazirliyinlə, 22 ildir Azərselinlə, deməli 2014-dən Bank Respublika ilə, Bank Respublikada yana Elşana Vəliyeva gəldi çıxdı, Rəna Qafarova, Sabah Əlin hakimi. 3 ay bizim ailənin apardı, gətirdi, təmin eləmədi. Getdi Hüseyin Aydə, bu da onun kimi. Yenə deyirəm, bunlar bizə insan kimi baxmırlar. Bu tapşırıq elə bir şeydir. Bank Respublika, nə danırsınız? Gəldi Elşana Vəliyeva, təmin eləmədi Bank Respublikanı ki, biz iddia qaldırmışdı, bizim ailəyə zülümlər vermişsiniz siz, ay Bank Respublika. Saxta imza ilə bizim evizə həbs qoydular. Suraxanı rayonun hakimidir. Qardaşım dedi ki, möhtərəm hakim, mən ora imza atmamışam, saxta. Bir dənə qardaşımın sözünə bu hakim o qərarı ləğv elədi. O hakimin üstünə bir hücumlar düşdü. 4 ildən sonra ekspertdən doğrudan da təyin olundu ki, qardaşım imzası deyil, saxta imzada. Elvin Əliyev, ondan sonra bax gəlir Günay Axındova, Emin Mehdiyev, Yasamal rayon hakimləridir. Bax, Fərid Eyyubov da Yasamalında. Bax, Ayaz Məmmədov AZS-in işində baxırdı. O da Yasamal rayon hakimidir. Bunlar bir il ərzində bir məhkəmə prosesini çıxardı, bu adam apara bilmədi, axırda da bizim iddiamızı təmin eləmədi. Yəni, dediklərimiz bunların hamısı sübut olunur ki, Azərbaycanda bu proseslərin düzəlməsinin ən ümdə sənədi məhkəmə olmalıdır. Ruhdan düşmək lazım deyil, mən düşmürəm. Bir gün də davam edir mübarizəm, mübarizəm davam edəcək. Bilsinlər, Ali Məhkəmə, Rahib Nəbzadə şikayətimə baxmasa, nə olsun qərar çıxardıq deyir, qərar qətidir. O kimdir ki, o qərarı çıxardır, qeyri-qanunu kimisə qərarını çıxardır, mənim iddiamı təmin etmir. Deməli, bu hakim düzgün deyilsə, onun çıxartdığı qərar qəti olmalıdırmı? Xeyr, ola bilməz. Nə yazıb? Ali Məhkəmənin, bax, açırsan Ali Məhkəmənin internetdə nə yazıb? Dövlət iki halda sarsıla bilər. Günahkar cəzasız qalanda və günahsıza cəza veriləndə. Bu sözlər Heydər Əliyevə məxsusdur, rəhmətliyə. Deməli, Məhkəmə Hüquq Şurası. Bax, girişində Heydər Əliyevin şəkli. Gül qoyublar, bayraq qoyublar. Siz bu bayrağa Heydər Əliyev rəhmətliyə qulluq eləmirsiniz. Saxtakarsınız. Onun nə yazır? İnsanların hüquqlarının pozulması Azərbaycan dövlətinin əsas prinsiplərindən biridir. Heydər Əliyev. Bu kişinin yazdıqlarına siz əməl eləmirsiniz. Siz bu şər ilahəsinə, bax, bu cəhənnəm Azərbaycanda yaradırsınız. Axıra kimi gedəcəm sizlər, əl çəkəsi döyüləm. Və sən də bil ki, Fazil Məmmədov ki, 17 il orada durası döyülsən. Gün gələcək, sənə də sonun gələcək, Mikayıl Cabbarov. Qeyd edək ki, Kanal 13 səsləndirilən fikirlərə görə məsuliyyət daşımır.